Küləkli hava şəraiti ilə bağlı sarı xəbərdarlıq verilib. Sinoptiklərin məlumatına görə sabah Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyi əsəcək. Küləyin sürəti gecə və səhər saatlarında 20-23 metr saniyədə güclənəcək. Günün birinci yarısında yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Bəzi dağlıq və dağətəy rayonlarda da arabir yağış yağacağı gözlənir. Qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.